əziz izləyicilər, biz Şamaxı rayonu 3 saylı tam orta məktəbinin qabaqcıl şagirdləri siyahısına təqdim edilmiş Məmmədova Nəzrin balamızın evi ünvanındayıq. Eyni zamanda bizim Nəzrin qızımız rəhbər şəxslər tərəfindən qabaqcıl şagirdlər siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin Sağdaş təhsil adlı kitablarında, jurnallarında şəkilləri dərc edilib, haqqında məqalələri hazırlandırılacaq. Bizim gözəl Nəzrin qızımız özünü təqdim eləsin, onu daha dərindən dinləyək. Adın, familiya nədir qızım? Məmmədova Nəzrin. Şamaxı rayonu, Məmmədova Nəzrin qızımız Şamaxı rayonunun neçə saylı məktəbinin neçinci sinifində təhsil alır? 3 saylı məktəbdə oxuyuram və 4B sinifi. Və 4B sinifinin şagirdisən. Düzdür, gözəl balam. Qızım desin, görək məktəb üzərində ən çox sevdiyi və ən çox dəyərləndirdiyi müəllimlərdən biri kimdir? Müsahilə müəllimə. Bayaq müsahibimiz bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir, başda müsahilə müəlliməsi olmaq şərti ilə. Və xüsusən, gözəl qızımız inşallah böyüyüb hansı peşənə sahib olmaq istəyir? Həkim. Nə həkim olmaq istəyir? Can həkim olmaq istəyir, uşaq həkim olmaq istəyir, pediatr olmaq istəyir, nə? Uşaq həkimi, pediatr olmaq istəyir. Eyni zamanda uğurların daim olsun gözəl bala, ailə məktəbə qəbul olasan, bilirsən də yəqin ki, həkim olmaq nədir, nə etmək lazımdır? Nə etmək lazımdır? Çalışmaq lazımdır. Daha çox oxumaq lazımdır. Onu bilmək lazımdır. Aysa, daha çox çalışmaq lazımdır. Düzdür balam? Bəli. Eyni zamanda biz də bütün çağdaş təhsil olaraq bütün təhsil sevər və təhsil verən müəllimlərə təşəkkürümüzü bildiririk. Başda sinif rəhbəri, müsahilə müəllimənin olmaq şərti ilə. Oğurların daim olsun gözəl bala. Səsin bundan da ucalardan gəlsin. Ali məktəbə qəbul olsun. Salam, əziz izləyicilər, biz Şamaxı rayonu 3 saylı tam orta məktəbinin qabaqcıl şagirdləri siyahısına təqdim edilmiş Cəbrailova Zeynəb balamızın ev ünvanındayıq. Eyni zamanda bizim gözəl qızımız rəhbər şəxslər tərəfindən qabaqcıl şagirdlər siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin şəkli olan Çağdaş Təhsil adlı kitablarında, jurnallarında şəkil dərc edilir, haqqında məqalələri hazırlanılacaq. Və bizim gözəl qızımız özünü təqdim eləsin, gözəl qızımızı dinləyək. Adın, familiya nədir qızım? Cəbrailova Zeynəb kim qızı? Famil qızı. Deməli, bizim Zeynəb qızımız inşallah böyüyüb hansı peşənin sahibi olmaq istəyir? Həkim olmaq istəyirsə. Həkim olmaqdan ötürü nə etmək lazımdır Zeynəb bala? Daha çox çalışmaq və daha çox oxumaq lazımdır. Düzdür balam? Deməli, bizim Cəbrailova Zeynəb balamız Şamaxı rayonunun neçə saylı məktəbinin neçənci sinifində təhsil alır? 3 saylı tam orta məktəb 4B sinifində. 4B sinifinin şagirdisə, məktəb üzərində ən çox sevdiyim və ən çox dəyərləndirdiyim müəllimlərdən biri kimdir gözəl bala? Müsahilə müəllimə. Bayaq müsahibimizin sorğularını götürdükdə bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir, başda müsahilə müəllimə olmaq şərti ilə. Eyni zamanda biz də çağdaş təhsil olaraq təbrik edirik səni, uğurların daim olsun, ali məktəbə qəbul olasan və ilk növbədə də bütün təhsil sevər və təhsil verən müəllimlərə təşəkkürümüzü bildiririk, başda müsahilə müəllimə olmaq şərti ilə. Uğurların daim olsun gözəl balam, səsin bundan da ucalarından gəlsin, ali məktəbə qəbul olasan. Çox sağ ol. Sağ ol. Sağ ol. Salam, əziz izləyicilər, biz İsmaili rayonu Qoşakən kəndi tam orta məktəbinin qabaqcıl şagirdləri siyahısına təqdim edilmiş 4-cü sinifin şagirdi Bəkirova Gülcan balamızın ev ünvanındayıq. Eyni zamanda bizim gözəl balamız qabaqcıl əlaçı şagirdlər siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin şəkli olan Çağdaş Təhsil adlı kitablarında, jurnallarında şəkil dərc edilir, haqqında məqalələri hazırlandırılacaq. Və bizim gözəl qızımız özünü təqdim eləsin, onu dinləyək. Mən Bəkirova Nurcan, 4-cü sinif şagirdi. Deməli, Bəkirova Nurcan İsmaili rayonu hansı kəndində və neçə saylı və neçə sinifində təhsil alır? Qoşakən kənd tam orta məktəbinin 4-cü sinif şagirdi. Qoşakən kəndi tam orta məktəbinin 4-cü sinif şagirdisən. Düzdür gözəl bala. Eyni zamanda bizim gözəl qızımız böyüyüb hansı peşənin sahibi olmaq istəyir? Riyaziyyat müəlliməsi olmaq istəyir. Riyaziyyat müəlliməsi olmaqdan ötürü nə etmək lazımdır gözəl bala? Çox çalışmaq lazımdır. Daha çox qarşıdakı günlərdə əlaçı çıxmaq lazımdır. Düzdür, daha çox çalışır. Deməli, məktəb üzərində qızımızın ən çox sevdiyi və ən çox dəyərləndirdiyi müəllimlərdən biri kimdir? Məlakə müəllimə. Eyni zamanda bayaq müsahibimiz bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir, başda Məlakə müəlliməsi olmaq şərti ilə. Eyni zamanda təbrik edirik səni bir daha gözəl qızım, uğurların daim olsun, ali məktəbə qəbul olasan, səsin bundan da ucalardan gəlsin və Çağdaş Təhsil olaraq bütün təhsil sevər və təhsil verən müəllimlərə təşəkkürümüzü bildiririk, başda Məlakə müəllimənin olmaq şərti ilə. Çox sağ ol qızım. Sağ ol.
Tamam, əziz izləyicilər, biz İsmailli rayonu, deməli Qoşakənd kəndi tam orta məktəbinin qabaqcı şagirdləri siyahısına təqdim edilmiş Tarayeva Fidan, Tarayeva Səma balamızın evindəndir. Deməli, bizim gözəl ballarımız rəhbər şəxslər tərəfindən qabaqcı şagirdlər siyahısına təqdim edildikləri üçün prezidentimizin və dahilərimizin şəkli olan Çağdaş təhsil kitablarının jurnallarında şəkilləri dərc edilib, haqqında məqayələri hazırlandırılacaq inşallah. Və məktəb üzərindən ilk növbədə qabaqcı şagirdlər siyahısına təqdim edilən Fidan qızımız, özünü təqdim edəsi Fidan qızımızı bilmək, adı familiyalı bir gözəl. Tarayeva Fidan Yaqub qızı, 5-ci sinif şagirdi. 5-ci sinifin şagirdisi. Şamaxı rayonunun, İsmaili rayonunun hansı kəndində təhsil alırsan? Qoşakənd tam orta məktəbində təhsil alırsan. Qoşakənd kəndi tam orta məktəbində təhsil alırsan. Deməli, neçənci sinif şagirdisən? 5-ci sinif şagirdisən. 5-ci sinif şagirdisən. Məktəb üzərində ən çox sevdiyin və ən çox dəyərləndirdiyin müəllimlərdən biri kimdir? Turan müəllimə. Musiqi müəllimə. Eyni zamanda bayaq müsahibimizin sorğularını götürdükdə bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir. Hər ikisi başda Turan müəllimə olmaq şərti ilə. Bəs sənin hansı müəllimə? Xanım müəllimə olmaq şərti ilə. Və xüsusən, inşallah gözəl Fidan qızımız böyüyüb hansı peşənin sahibi olmaq istəyir? Müəllim olmaq istəyir. Müəllim olmaq istəyir. Müəllim olmaqdan ötürü nə etmək lazımdır gözəl bala? Daha çox oxumaq lazımdır, daha çox çalışmaq lazımdır. Düzdür? Eyni zamanda biz də Çağdaş təhsil olaraq təbrik edirik səni. Uğurların daim olsun gözəl bala. Və bizim Tarayeva Fidan qızımızın Tarayeva Səma adlı gözəl bir bacısı var. Və eyni zamanda bizim Səma qızımız İsmaili rayonu Qoşakənd kəndi tam orta məktəbinin 3-cü sinif şagirdidir. Eyni zamanda sinifin 1-ci sinif qomudur. Və bizim gözəl Səma qızımız özünü təqdim eləsin, onu dinləyək. Adın, familiyan nədir? Səma Tarayeva. Tarayeva, Səma kim qızı? Yaqub qızı. Səma qızımız dedi məktəbdə bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir. Başda xanım müəlliməsi olmaq şərtilə. Düzdür qızım? İnşallah böyüyəndə bizim Səma qızımız hansı peşəyə yiyələmək istəyir? Hansı peşənin sahib olmaq istəyir? Hakim olmaq istəyirsən. Eyni zamanda biz də Çağdaş təhsil olaraq təbrik edirik sizin hər birinizi. Uğurlarınız daim olsun. Ali məktəbə qəbul olasınız gözəl balalar. Səsiniz bundan da yüksəklərdən gəlsin inşallah. Siz də sağ olun. 3. Eyni zamanda burdan bütün təhsil sevər və təhsil verən müəllimlər və təhsil alan şagirdlər və ürək sözün nə ola bilər gözəl bala? Bizə təhsil verən müəllimlərimizi çox təşəkkür edirəm ki, bizi təşkilatlarda önə sürdükləri üçün çox minnətdaram və təhsil alan şagirdlərin hər birincisinə ürəkdən arzular diləyirəm. Ay maşallah. Eyni zamanda hər bir təhsil sevər və təhsil verən müəllimlərin inanıram ki, səni çox sevir və səni ağız dolusu təbrik edir və biz də Çağdaş təhsil olaraq təbrik edirik sizin hər birinizi, Səma qızımız da eyni zamanda uğurlarınız daim olsun, səsiniz bundan uzalardan gəlsin, gözəl ballar, çox sağ olun. Sağ olun. Salam əziz izləyicilər. Biz İsmaili rayonu, deməli Qoşakənd kəndi tam orta məktəbinin qabaqcı şagirdləri siyahısına təqdim edilmiş Kazımova Zəhra balamızın ev ünvanındayıq. Eyni zamanda bizim gözəl qızımız məktəb rəhbərləri tərəfindən qabaqcı şagirdləri siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin şəkli olan Çağdaş təhsil adlı kitablarında, jurnallarında dərc edilib, haqqında məqalələr hazırlandırılacaq. Bizim gözəl qızımız özünü təqdim eləsin, onu dinləyək. Adın, familiyan nədir gözəl qızım? Zəhra Kazımova, Maarif qızı. Deməli, bizim gözəl qızımız İsmaili rayonu, deməli hansı kəndində təhsil alır? Qoşakənd kənd tam orta məktəbi. Neçənci sinif şagirdisən? 3-cü sinif. 3-cü sinif şagirdisən. Deməli, gözəl qızımız inşallah böyüyüb hansı peşəyə sahib olmaq istəyir? Nə olmaq istəyirsən qızım? Hərbiçi olmaq istəyirsən. Hərbiçi olmaqdan ötürü nə etmək lazımdır? Oxumaq. Daha çox oxuyub, daha çox çalışmaq lazımdır. Düzdür. Məktəb üzərində ən çox sevdiyin və ən çox dəyərləndirdiyin müəllimlərdən biri kimdir? Xanım müəllimə. Xanım müəllimə. Eyni zamanda bayaq müsahibimiz bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir. Başda xanım müəlliməsi olmaq şərti ilə. İnşallah uğurların daim olsun gözəl bala. Biz də Çağdaş təhsil olaraq bir daha təbrik edirik səni. Ali məktəbə qəbul olasan gözəl bala. Çox sağ ol. Sağ ol.